Azərbaycan Texniki Universitetinin əzində Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecəsinin İnformatika fən birləşməsi müəllimi Füzuli Qurbanov. Bugünkü mövzumuz internetdə informasiya axtarışı, axtarış serverləri haqqındadır. Məlumdur ki, internetdə çoxlu xidmətlər vardır. Əgər internet yeni yaranan zaman ancaq elektron poçtü mövcud idicə İnternetin inkişaf etməsi ilə bu xidmətlərin sayı artmışdır. Hal-hazırda ən geniş yayılmış və ən çox istifadəçilər tərəfindən istifadə olunan internet xidməti informasiya axtarışıdır. İnternet genişləndikcə bu şəbəkə vasitəsilə dünyanın istənilən nöqtəsində yaşayan insanlarla virtual münasibət qurmaq, məktublaşmaq, onlayn rejimdə keçirilən müxtəlif forumlarda iştirak etmək, kitab, jurnal və qəzetlərin elektron versiyalarını oxumaq, ağlış-veriş etmək, radio, televiziya verilişlərinə dinləmək, qulaq asmaq, gündəlik hadisələr haqqında operativ məlumatlar almaq mümkündür. Bu xidmətləri əldə etmək üçün insanlar ilt növbədə internetdəki axtarış sistemlərindən istifadə edirlər. Axtarış sistemləri nədir? İnternetdə informasiyanın sürətlə artması əslində şəbəkədə lazım olan informasiyanın axtarılmasını çətinləşdirir. Ekspertlərin dediyinə görə, internetdə ötürülən informasiyanın həcmi hər yarım ildə 2 dəfə artır. Faktiki olaraq hər gün milyonlarla yeni sənədlər yaranır və axtarış sistemləri olmasa, onların internetdə axtarışı mümkün olmaz. Ə, hələ bir neçə il əvvəl internet yeni yaranıb, inkişaf edən dövrdə belə bir fikir mövcud idi ki, internetdə hər şey var, lakin lazım olan informasiyanı tapmaq mümkün deyil. Lakin bu gün, yəni müasir dövrdə informasiyanda, ə, yəni informasiya kataloqlarının, axtarış sistemlərinin və axtarış proqramlarının yaranması ilə vəziyyət dəyişir. İndi çox lazım olan informasiyanı internetdən tapmaq daha tez olur. Nəinki masa üzərindəki kitabdan. İnform İnternetdə informasiya axtarışı, internet mühitində yığılmış sənədlər çoxluğu içində istifadəçilərin əldə etməyə çalışdığı və bunun üçün daxil etdiyi xüsusi informasiya sorğusuna sorğusuna uyğun gəlin faqtlar və məlumatların axtarışı prosesidir. İnternet mühitində veb saytlar və səhifələr xavutik yerləşir və yüz milyonlarla veb saytın hamısını nəzərdən keçirmək qeyri-mümkündür. Ona görə də məhz axtarış sistemləri lazımdır. Axtarış sistemi Ə e, e, informasiya axtarışı sistemi internet şəbəkəsində soluşan informasiyanın axtarışı, toplanması və sistemləşdirilməsi əməliyyatlarını yerinə yetirən portaldır. İstənilən axtarış sistemi üzərinə düşən əsas vəzifə həm istifa, istifadəçi istifadəçiyə lazım olan informasiyanı tez bir zamanda və dəqiqlə çatdırmaqdır. Axtarış sisteminə olan Səstəlabatlar hansılardır? 1-ci dolğunluq, 2-ci dəqiqlik, 3-cü aktuallıq, 4-cü axtarış sürəti, 5-ci aydınlıq. Axtarış sistemləri informasiyanı internetdə axtarışını müxtəlif üsullarla həyata keçirirlər. 1-ci üsul, e, elə kitabdakı məlumatı tapmaq üçün istifadə olunan mündəricət üsulludur. Ənənəvi və sadə hesab edilən bu üsuldə kataloqlardan istifadə edilir. Bu kataloqlarda veb səhifələrə istinadlar mövzular üzrə toplanır. 2-ci üsul vacib səhifələr səhifələrə keçidlər mətində göstərilir. İstifadəçi lazım olan səhifəyə keçmək üçün uyğun mətni yazılmış hiperistinaddan istifadə edir. 3-cü üsul axtarış predmet göstəricisi və ya indeksə görə aparılır. İndeks üsulunda açar sözlər və bu sözlərin yerləşdiyi səhifələrin ünvanları bazada yığılaraq saxlanılır. İstifadəçi açar sözü göstərməklə bu sözlər yazılan veb səhifələri qətizdirə e, bilər. Bu gün internetin məşhur axtarış sistemləri indeksləşmə üsulunu dəstəkləyən prinsip üzrə işləyirlər. Bunun üçün axtarış sistemində axtarış maşını adlanan xüsusi proqramlardan istifadə olunur. Axtarış maşını özündə xüsusi proqram və verilənlər bazasını birləşdirən alqoritm olub, indekslərin təşkili və saxlanmasını həyata keçirən və bu indekslərin təyin etdiyi veb səhifələrə keçidləri təqdim edir. Axtarış maşınlarının əsas komponentləri aşağıdakılardır: indeksasiya modulu, verilənlər bazası, axtarış serveri. Müasir axtarış sistemləri özündə bir neçə alt sistemi birləşdirir. 1. veb agentlər serverlərin axtarışını təmin edir. Həmin serverlərdən lazım olan sənədləri çəkərək e-mail sisteminə ötürür. Veb agentlər, agentlər digər bizneslər üçün veb saytların hazırlanmasında xüsusi rol oynayırlar. 2. e-mail sistemi. Sin təxsis çeşidləmədən və standart operatorlardan istifadə etməklə alınan sənədləri indeksləşdirir. 3-cü, axtarış aparan sistemlər. Xidmət sistemindən sorğunu qəbul edərək emal edir. Sorğuya görə indeks faylında axtarış aparır, topladığı keçid ünvanlarının siyahısını hazırlayır. 4-cü, xidmət sistemi. Klientdən axtarış sorğusunu qəbul edir, o yoğun şəkildə dəyişdirir və indeks faylları ilə işləyən axtarış sisteminə göndərir. Əldə olunan nəticəni kliyentə qaytarır. Bundan başqa axtarış sistemləri mürəkkəb sistemə mallik reklam xidmətini də təklif edirlər. Bu reklamlardan reklamların həyata keçirilməsi yüksək dərəcədə professionallıq tələb edir. Ona görə də şirkətlər bu cür reklamlardan istifadə edərkən ixtisaslaşmış agentlərə müraciət edirlər. İnternet şəbəkəsində axtarış sistemlərinin tarixinə nəzər salsaq görərik ki, internet şəbəkəsində informasiya resurslarına ilk müraciətlərin təşkili üsullarına, saytların kataloqlarının yaradılması olmuşdur. Bu nə deməkdir? Yəni saytlar çoxaldıqca onları tapmaq üçün kataloqlara bölmüşlər. Necə ki, kompüterdə fayllar çox olanda biz onları necə? Kataloqlarda, papkalarda, qovluqlarda yerləşdiririk ki, lazım olanda onları tapmaq asan olsun. Bu kataloqlarda, yəni internetdə yarılmış bu kataloqlarda informasiya resurslarından ünvanları mövzu üzrə qruplaşdırılırdı. Yenə ə kompüterdə hər hansı bir faylı yerləşdirəndə qovluqlara, papkalara biz onlara adlar veririk. Məsələn, bir qovluğun adını veririk ə, videolar, obsinin veriləy şəkillər, obsinin mətnlər və eləcə də internet mühitində ilk belə kataloq 1994-cü ildə yaradılmış Yahoo lahiəsi olmuşdur. Yahoo kataloqunda saatların sayının artması ilə əlaqədar olaraq layihə daxilində, yəni bu Yahoo layihəsinin daxilində axtarış sistemi yaradılmışdır. Bu sistem bütün tələbatlara cavab verən axtarış sistemi əslində deyildi. Çünki bu sistem internet mühitində deyil, yalnız həmin Yahoo kataloqunun daxilində informasiya resurslarının içində axtarış aparabilirdi. Kataloqlar çox nəhəng olsalar da, internet resurslarının çox kiçik bir hissəsini əhatə edə bilirdilər. Deməli, ilk axtarış sistemi 1994-cü ildə yaradılmış Web Crawler adında axtarış sistemi olmuşdur. 1995-ci ilə qədər mövcud olmuşdur bu. 1995-ci ildə nucos və an altavista axtarış sistemi yaradılmışdır. Altavista geniş populyarlıq qazanmış, uzun müddət elə bil ki, öz mövqeyini saxlamışdır. Lakin 1997-ci ildə Sergey Brim və Larry Page tərəfindən müasir dövrdə ən populyar axtarış sistemlərindən sayılan Google yaradıldı. 1997-ci ildə, elə həmin 1997-ci ildə ilk rus dilli axtarış sistemi də yaradıldı. Bu Yandex adlanırdı. Müasir dövrdə internet mühitində 3 ən populyar beynəlxalq axtarış sistemləri fəaliyyət göstərir. Google, Yahoo v.m.m. search hər üç axtarış sistemi öz verilənlərlər bazasına və axtarış alqoritminə malikdir. Web agentlər və axtarış aparan sistemlər bir-birindən asılı olmayaraq işləyirlər. Web agentlər Göndərilən sorğuların asılı olmur, daim işləyirlər. Onların əsas vəzifəsi yeni informasiya serverləri haqqında məlumatları verilənlər bazasına ötürməkdir. İstifadəçi göndərdiyi sorğu nəticəsində həyata keçirilən əməliyyatları vizual olaraq görmür. O yalnız gətirilən keçirdilərin siyahısını əldə edir. Bu siyahıda olur. 1-ci səhifənin başlığı 2-ci səhifənin URL ünvanı, səhifənin saxlandığı veb saytda keçid, 4-cü açar sözlər. Bir çox saytlar axtarış sistemlərinin onları tapması üçün axtarış maşını ilə optimallaşdırma adlanan xüsusi texnologiyalardan istifadə edir. Bu texnologiyanın əsasında axtarış sistemi həmin saytın ünvanını kliyentə təqdim etdiyi siyahının CAN-ın əvvəllən əlavə edir. İnternetdə informasiya axtarışı və axtarı serverlər haqqında bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.